Şəkərli diabet pasiyentləri ildə 4 dəfə, 3 aydan bir mütləq həkimin müayinəsindən keçməlidirlər. Şəkərli diabet tip 2-də ən yaxşı insulindir anlayışı düzgün deyil. İnsulin xüsusi göstəricilərə əsasən təyin oluna bilər. Şəkərli diabet zamanı istifadə edilən dırnaq arası klassik sistemlər heç biri şəkəri salma xüsusiyyəti yoxdur. Əgər biz şəkərli diabetdə ağırlaşma olmamasını istəyiriksə, biz mütləq 3 aylıq qlikogemoqlobini müayinə etməliyik.